بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين ولا حول ولا قوة إلا بالله العلي العظيم ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد صلاتاً كثيرةً تكون لهم رضا ولحق محمد وآل محمد أداءً وقضاءً بحول منك وقوة يا رب العالمين سلام عزيز و değerli izleyiciler sizleri vilayet devinin makarım الأخلاق verilişinde yeniden hoş gördük İmam Səccad aleyhisselamın mənəvi süfrəsinin ətrafında Keçən verilişlərimizdə, ötən verilişlərimizdə Həzrətin duasının bəzi cümlələrinə izah verilmişdi. Mövzumuz Səhifə-i Səccadənin 20-ci duası idi. Gəldik, çatdıq Allahın hol və qüvvəsi ilə Həzrətin duasının bu hissəsinə. Həzrət duasında buyurur, وَمِنْ زَنَّتِ وَمِنْ زِنَّتِ أَهْلِ السَّلَاهِ السِّقَى Bundan əvvəl Həzrət Allahla danışarkən iki şey istəyir Allahdan, Peyğəmbər və Ali Peyğəmbərə salam və salavat göndərəndən sonra. Allaha deyir ki, Allah səndən istəyirəm, mənim düşmənlərimi dosta çevirəsən. Mənə həsəd eləyən insanların həsədini alasan, onun yerinə mənim məhəbbətimi onların qəlbinə salasan. Bu iki, üçüncü ki biz bu verilişimizdə ondan danışmaq istəyirik. Həzrət buyurur: "Və min zinnəti əhlissəlah əssəqə." Allah səndən istəyirəm yaxşı insanların, düzgün insanların, mömin və salih insanların mənə qarşı olan su-izzənninin yerinə, mənə qarşı olan bədgümanlığının yerinə, mənə qarşı etimadı onlara əta eləyəsən. Yəni yaxşılar Düzgün insanlar, möminlər mənə qarşı bədgüman olmasınlar, mənə qarşı xoş gümanda olsunlar. Dini təbirlə desək, hüsn-i zəndə olsunlar mənə qarşı, su-i zəndə olmasınlar. Əziz tamaşaçılar, həm ağlın hökmüdür, həm dinin və dini mətnlərin hökmü budur ki, insan gərək yaxşı insanlarla dostluq eləsin, insan gərək salih insanlarla oturubdur eləsin. İnsanın onlarla oturubdur eləməyindən ötürü, onlarla dostluq etməyindən ötürü, onların insana etimad etməyi vacibdir. İnsana xoşgüman olmaqları vacibdir və labuddur də. Və buna görə də biz Allahdan dua eləyən zaman istəməliyik ki, yaxşı insanlar bizə qarşı pis fikirdə olmasınlar. Bir qrup insan görsən ki, dünyada batil yoldadırlar, batil məzhəbdədirlər, ya batil rəftarlarla fasiq və fasid rəftarlarla məşğuldular. Onların insanın haqqında pis fikirdə olmağı, bəd gümanda olmağı insanın ziyanına döyür. Məsələn, görürsən ki, mömindir, qohum əqrəbədə haram toy eləyirlər, içkili məclis təşkil eləyirlər, ya haram musiqilər olan məclislər təşkil eləyirlər, insanı dəvət eləyir, insan ora getmir. İnsan ora getməməklə insanın barəsində görürsən ki, avtomatik pis fikrə düşürlər. Bu adam qohum əqrəbə tanımır, bu adam necə deyirlər, heç kimə hörmət eləmir və s. başlayırlar pis fikrə düşməyə, suizən eləməyə, bədgümanlığa. Bu insanın çox da ziyanına döyür. Görürsən ki, insan şəri vəzifəsinə əməl eləyib. Biz Allahın bəndəsi, hamıdan qabaq qohumdan əvvəl, birinin övladı olmaqdan əvvəl, birinin, nə bilmirəm, əmsi olmaqdan əvvəl, əmsi oğlu olmaqdan xalası. Biz Allahın bəndəsi, biz Allahın bizim boynumuza qoyan vəzifəsinə əməl etməliyik. Biz Allahın vəzifəsinə əməl etməklə görürsən ki,
insanlar gəlir, yaxşı fikirləşmir. Bəzən onların meyllərinin əksinə rəftar edirdik deyə insanın barəsində pis fikirləşirlər. Mən sadə deyim, əziz tamaşaçılar, çox qısa deyim. İnsan görsən ki, hətta peyğəmbər də olsa belə, peyğəmbərdən oyuna ki, bizim şəxsiyyətimiz yoxdur. Varlıq aləminin bir nömrəli şəxsiyyətidir. Bir nömrəli. Görsən ki, insan peyğəmbər də olsa belə, peyğəmbəri də sevməyənlər var. Peyğəmbərin barəsində də pis fikirləşənlər var. Bu təbiidir. İnsan hamı ilə görsən ki, özünə dost eləyə bilməz, hamını özünün dostuna çevirə bilməz. İnsanın barəsində pis fikirləşəcəklər də, insanın barəsində dedikodular da gəzəcək. Bunlar insanın axirət yükünü yüngülləşdirir. Mömin bunlardan narahat olmamalıdır. Ki, qiyamət günündə onlara deyəcəklər ki, dedikləri bir gəl sübut elə. Bəzən görsən ki, töhmət vururlar. Pis fikirlər fikir həddində qalmır, töhmət vururlar. Onlara deyəcəklər ki, gəl vurduğun töhməti sübut elə ilahi məhkəmədə. Sübut eləyə bilməyəndə gərək zay elədiyi, itirdiyi, tapdaladığı haqqı bərpa eləsin. Bərpa eləmək üçün onların yaxşı əməlindən alacaqlar, verəcəklər haqq əhlinə, həmin o möminə ki, onun barəsində pis fikirləşilib, töhmət vurulub və s. Yaxud o möminin günahları qalıb, onun günahlarından alıb verəcəklər qarşı tərəfə. Burası ki, insanın çox ziyanına döyür. Mühüm budur ki, yaxşılar, salihlər, möminlər, düzgün əqidədə və yolda olan insanlar bizim barəmizdə yaxşı fikirləşsinlər. Onların fikirləri biz üçün mühümdür. Onların bizim barəmizdə necə düşünmələri bizim dünya və axirətdə dərdimizə dəyir. Dünyada dərdimizə bu cəhətdən dəyir ki, insanın dostu çoxalır. İnsanın dünyada nə qədər dostu çox olsa insanın xeyrinədir. Maddi cəhətdən, mənəvi cəhətdən insanın xeyrinədir. Axirət xeyri də ki, qiyamət günündə insan, necə deyərlər, Quranda gəldiyi kimi bir dənə dost axtaracaq ki, onun şəfaətindən istifadə eləsin. Quranda ayə var, kafirlər deyirlər ki, kaş bugün, qiyamət gündən söhbət edir, kaş bugün də bizim dostumuz olardı. Baxacaqlar, görəcəklər ki, dostlar dostlara şəfaət eləyir. Onda bu arzuya düşəcəklər ki, kaş bizim də bugün halımıza yanan, dərdimizə dəyən dostumuz olardı. Görəcəklər ki, bütün dostluqlar itib gedib, bütün dostluqlar dünyada qalıb, bütün salaməliklər hamısı kəsilib, amma təqvalıların dostluğu behişdə qədər davam eləyir. Bəs buna görədir ki, insan gərək salih insanların hüsnü zənnini, salih insanların xoşgümanını özünə tərəf çəksin. Bunun yollarından biri budur ki, əziz tamaşaçılar, biz özümüzü suizən yaradan şəraitdə qoymamalıyıq. Elə eləməməliyik ki, insanlar bizə suizən eləsinlər. Bəzən biz şərait yaradırıq, bəzən insanlar adi halda dururlar, suizən eləyirlər. Adi halda ki, bizim bir təklifimiz yoxdur. Əgər bizdən soruşsalar, biz məsələni izah eləməliyik, məsələni onlar üçün aydınlaşdırmalıyıq. Amma dediyim ikinci hal ki var, özümüz şərait yaradırıq, bundan çəkinməliyik. Biz elə işlər görməməliyik ki, insanlar bizə suizən eləsinə. Təsəvvür edin, bir nəfər gedir, içki satılan, ancaq içki satılan mağazinə, mağazaya daxil olur. Fikir də budur ki, gedirəm orada mən nəhyəz münkər eləməyə. Həmin bu şəxsi, içki satan şəxsi, necə deyərlər, içki satmaqdan çəkindirməyə, Allahın hükmünü ona çatdırmağa. Qıraqdan onu görənlər baxırlar ki, bu içki mağazinə daxil olub, bu şərab mağazinə daxil olub. Orada çörək satılmır ki, hüsnü zənn eləsinlər çörək almağa gedir. Orada nə bilim, başqa şeylər satılır. Ancaq içki satılır. Təəssüflər olsun ki, müsəlman ölkələrində də yayılıb, ancaq şərab evləri, şərab mağazinləri çoxalıblar. Şərab üçün xüsusi məkanlar. Ya biri məsələn görsən, gedir fəsad yuvasına ki, orada mən gedirəm insanlara nəhyəz münkər eləməyə, əmr məruf eləməyə. Bu, bunun Allahla arasında olan fikridir. Amma qıraqdan baxanlar onu, o necə deyərlər, məlum yerə gedən halda görürlər. Fəs suizənlə şərait yaradırlar. Hədis buyur ki, suizənlə şərait yaratmayın. Elə eləməyin ki, insanlar sizin bağrı özdə pis fikrə düşsünlər, bəd gümana düşsünlər. Hədisdə var, Peyğəmbər Salvatullah bir gün küçədə bir xanımla danışırdı, səhabələrdən də biri Həzrətin yanından keçirdi. Həzrət o səhabəni görən kimi saxladı, dedi, filan kəs bu mənim xanımım deyə,
Mənim həyat yoldaşımdır, mən naməhrəm qadından söhbət eləmirəm. Bu şəxs dedi ki, ya Rəsulallah, kimdir sizin barınızda pis fikrə düşən, kimdir sizin barınızda başqa fikrə düşən? Peyğəmbər buyurdu, xeyr, mən bunu dedim ki, şeytan sənin qəlbi və vəsvəsə eləməsin, sənin ağlıva başqa fikirlər gəlməsin ki, məsələn, Peyğəmbər naməhrəm qadınla dayanıb küçənin ortasında söhbət edir. Bu, onu göstərir ki, əziz tamaşaçılar, insan özü birinci növbədə öz əməllərinə, öz rəftarlarına, diqqətli olmalıdır, bəli, ondan sonradır ki, başqalarının insana qarşı necə baxışı başqa mərhələdir. Yaxud biz görürük, əxlaq məktəbləri arasında, əxlaqı yönlər, əxlaqı üslublar arasında sufilərin bu barədə bir yanlış fikirləri var. Digər yanlış fikirləri kimi, onlardan da biri budur ki, onlar gəlirlər, öz ardıcılarına, bəzi sufi böyükləri, öz tövsiyələrində, öz şagirdlərinə deyirlər ki, elə işlər eləyin ki, insanlar sizə qarşı bədgüman olsunlar, insanlar sizi mömin tanımasınlar, insanlar sizi fasıq tanısınlar, dinsiz tanısınlar. Niyə? Birdən sizi dindar tanıyarlar, sizə əmanət verərlər, siz o əmanətə xəyanət eləyərsiniz. O əmanətə xəyanət eləməməkdən ötürü, bu başdan gəlin özünüzü elə aparın ki, siz dinsizsiniz, siz fasıqsiniz. Məsələn, hətta mən görmüşəm, öz tövsiyələrində var ki, əlinizə şərab qutusu alın, şərab şüşəsi alın, oyla gəzin. İnsanlar onu görən, ilk adamın ağına gələn bu olacaq ki, bu şərab içir. Kim görsə, onun ağına bu fikir gələcək. Ya bəzən mən görmüşəm, deyir, öz şagirdlərinin yanında Ramazan ayında ağızlarına xurma alardılar. Ya məsələn, yeməli bir şey alardılar, insanlar onlara qarşı nifrət edən kimi dərhal onu çıxardardılar, atardılar qırağa ki, özü ilə Allah arasında orucun batıl eləməyib, amma insanları göstərir ki, güya oruc tutmur, orucun yer Ramazan ayına ehtiram eləmir. Bu fikirlər, əziz tamaşaçılar, dəyərli izləyicilər, Əhl-i Beyt əleyhissalamın yoluna, Əhl-i Beyt əleyhissalamın marifinə, onların təlimlərinə, eyni zamanda Quran marifinə ziddir. Ki, biz gələk insanlarda elə fikirlər yaradaq ki, bizi mömin tanımasınlar, bizi salih və düzgün insanlar tanımasınlar ki, başqa şeylərə, başqa günahlara yol açılmasın. Bunlar hamısı ehtimaldır ki, insana gətirib əmanət verərlər, insana əmanətə xəyanət edirlər. Bunlar hamısı ehtimaldır. Biz birinci halda, birinci vəziyyətdə bizim borcumuzdur ki, biz neynəyək? İnsanlar arasında düzgün rəftar eləyək, Allahın halal haramına düzgün riayət eləyək və özümüzü bədgümanlıq yaradan şəraitlərdən, rəftarlardan uzaq tutaq ki, salihlər və düzgün insanlar bizə qarşı xoş fikirdə olsunlar. Onsuz da biz hamının məhəbbətini özümüzə cəlb edə bilməyəcəyik, əziz tamaşaçılar. Əhl-i Beytdən oyuna ki, bizim salih şəxsiyyətlərimiz yoxdur. Görürsən, bir qrup onları sevir, bir qrup onlara nifrət eləyir. Peyğəmbər salavatullah o cür, Əmir Əl-Mumin əleyhissalam o cür, Həzrəti Məhdi əleyhissalam o cür. Görürsən ki, hamının məhəbbətini, hamının diqqətini insan özünə çəkə bilməz. Bu, münafiqlərin işidir ki, hamını özünə sevdirirlər. Möminlərin yanında bir cür, fasiqlərin yanında bir cür özlərini aparırlar ki, iki yüzlü insanların bacardığı bir şeydir ki, hamı onları sevsin. Amma möminlər bu cür deyil. Möminlər kafirlər onları qarşı nifrət edir, möminlər sevir onları. Mühüm möminlərdir, mühüm hidayət əhlidir, mühüm düzgün yolda olan insanlardır ki, insan gərək onların insana bədgümanlıq yaradan işlərdən çəkinsin və ümumi vəzifəsinə əməl eləsin ki, Quran da buyurur, iman gətirib salih işlər görən şəxslər səyəcəalü ləhumur rəhmanı vudda. Tezliyicən Allah onların məhəbbətini insanların qəlbinə salacaq, onların məhəbbətini insanların qəlbində yerləşdirəcək. Uca Allahdan istəyirik verilişimizin bu son saniyələrində möminlərin, iman əhlinin, Allahı sevən bəndələrin məhəbbətini və eytimadını daim bizə qarşı möhkəm eləsin, bizi dünya və ahirətdə salihlərlə yoldaşlıq eləyən, dostluq eləyən şəxslərdən qərar versin inşallah. Hamınızı uca Allaha əmanət edirik, hamınızdan dua xaişimiz var və salamu aleykum və rəhmətullah və bərəkatuhu.